Salam xanımlar, sizə belə bir yer göstərim. Bu turşular, varinalar, hər bir şey, hər bir şey var. Xanım öz evində satır. Biləcəri DSK yoludur. Biz də getdik, aldıq, çox razı qaldıq. Hər cür turşular, hər cür varinalar, qeyri-adi varinalar, mandalin varinasından belə. Ördək, qaz, toyuq, şabalıd, yemək də hətta sifariş götürür, bişirir. Salatlar, hər bir şey, hər bir şey, kivi varinası, hər bir şey edir. Limon turşusu, armud turşusu, hər bir şey edir. Xanımın evinin podvalı bu cür nə gözəl. O qədər adam içəri girir. Acmayan adam da acır. Zeytun turşusu falan, hər bir şey var. Çox gözəl qeyri-adi turşular var. Kim istəsə gedib ala bilər. Biz aldıq, razı da qaldıq. Çox qəşəng idi. Sarımsaq turşusu aldıq. 3 kiloluq balonu 15 manata. Hə, biber turşusu da aldıq. Yəni xala pay verdi biber turşusunu. Çox şey aldıq. İndi dəqiq yadımda qalmadı nələr götürdük. Hələ pay da verdi. Armud turşusunu da pay verdi xala bizə. Çox sağ olsun. Yəni çox gözəldir. Hər bir şey var varinalardan belə. YouTube'da, TikTok'da yazsaz turşuların satışı çıxacaq. Xalanın nömrəsi də var orada. Kim istəsə sifariş də edə bilər, gedib ala da bilər. Yeməklər də edir. Xanım talışdır, tərtəmiz, təmizliyinə söz yox, çiçək kimi. Çox gözəl. Hər bir, yəni tapmadığınız turşunu, varinanı burada tapa bilərsiniz. Sirkə, alma sirkələrindən belə hər bir şey doğğa da bişirir, satır. Badımcan, ləvəngi falan belə şeylər də bişirir, satır. Hər bir turşulardan var. Hə, biz getdik, aldıq, razı da qaldıq. Sağ olsun, pay da vermişdi. Yəni çox gözəl. Xalanın həyətində xiyar turşusu balonlarla. Həyəti çox gözəl, səliqəli idi. Yəni sevdik. Bu armud turşusudur. Şora qoyulmuş armud. Çox gözəl. Bunu da xala pay qoymuşdu bizə. Biz getməmişdən hazırlayıb qoymuşdu. Ki pay qoymuşam sizə. Sağ olsun.